Salam yaşamağın bu dəfəki qonağı nevroloq həkim Yeganə Rəşidova olacaq. Bu verilişimizdə üz ağrıları, onların etiologiyası və müalicə taktikasından söhbət açacağıq. Həftə içi 5 gün ictimai kanalda biz sizinləyik. Sağlam yaşamağa baxırsınız, dəyərli izləyicilərimiz. Xoş gəldiniz. Əgər bu dəqiqədən etibarən bizi izləyirsinizsə, biz artıq proqramımızın ikinci hissəsinə start verdik və dəyərli qonağım buradadır. Azərbaycan Tibb Universitetinin Tədris Cərrahiyyə Klinikasının nerv patoloqu Yeganə Rəşidova olacaq. Buyursun, gəlsin Yeganə xanım. Çox gözəl bir xanımdır. Çox savadlı həkimlərimizdən biridir. Salam, xoş gəldiniz. Buyurun, əyləşin. Yeganə xanım, çox sevindim sizi görməyimə. Çox uzun bir zamandır görüşmürdük. Necəsiniz? Sağ olun, çox sağ olun, təşəkkür edirəm. Maşallah, çox yaxşısınız. Əminəm ki, bax, bu dəqiqədən etibarən sizə çox diqqətlə izləyəcəksiniz. Çünki Yeganə xanımın bugünkü müzakirə etdiyi məsələ çox önəmlidir. Yəni, hər birimizin vaxtaşırı yəni, bu problemlə üzləşə bilərik. Söhbət isə üz ağrıları və onların etiologiyası ilə bağlı olacaq. Suallarınız olarsa, əlbəttə ki, bizə zəng eləyə bilərsiniz. Və Yeganə xanım, buyurun. Üz ağrıları dedikdə biz nəyi anlamalıyıq? Xəcə xanım, əgər icazə versəniz, mən də ilk öncə müəllimlərimizi təbrik etmək istəyirəm. Çünki biz bugün burada otururuqsa, öz savadlıyıqsa, yəni ki, mən də şəxsən mən biraz kövrəlirəm, həqiqətən müəllimlərimizə təbrik etmək istəyirəm. Bugün müəllimlər gündə həqiqətən şərəfli, ləyaqətli müəllimlərimizi təbrik edirəm. Yəni, ibtidai sinifdən tutmuş, ta bugünə qədər olan hər bir müəllimimizin əziyyəti varsa, yəni, var əlbəttə, o müəllimlərimizi mən təbrik edirəm. Doğrudan da ki, müəllim sənəti gözəl, şərəfli, ləyaqətli bir sənətdir. Gözəl müəllimlərimiz buradan üst duram. Sizləri təbrik edirəm. Yəni, üz ağrılardan nə danışacaq? Yəni, üz ağrıları nədən əmələ gələ bilər? Üz ağrıları bir çox səbəblərdən meydana çıxa bilir. Yəni ki, gözdən tutmuş, göz patologiyasından tutmuş, üz çənə cərrahiyyəsindən tutmuş nevroloji bir problemlərdən qaynaqlanır. Yəni ki, ən çox əzab verən ağrılardan, yəni üzdə olan üz miqreni deyək, belə bir diaqnozumuz var ki, üz miqreni başqa üz ağrılarına yəni, provokasiya edən, yəni səbəblərdən ən genişidir. Yəni ki, bu uzun müddətli çəkməsi, davamlı ağrıların olması, xəstələrə əzabverici bir ağrıların olması müşahidə olunur üzdə. Yəni, bunları öz işini bilən doğrudan ki, ixtisas sahibi daha fərqləndirə bilir. Yəni, ən çox da onun davamlı olması ilə, yəni qəflət olaraq üzdə bir ağrılar başlayır. Yəni, ən çox da 25-30 dəqiqə, hətta saatla bir gün sutqa ərzində davam edə bilir bu üz miqreni. Yəni, bunda artıq biz bilirik ki, burada üz miqrenidir. Yəni, də onun öz müalicə taktikası var, yəni diaqnostikası var. Yəni, vaxtımız olduqca, yəni bunlardan biz davamlı açıqlama verərik. Bundan başqa, üzdə olan ağrılara səbəb olan göz problemləri ilə müşahidə olunan bir problemlərdəki üz ağrısı verə bilər. Burada gözün iltihabı xəstəliklərindən tutmuş da göz dibi şişinə qədər olan bir problemlərdən qaynaqlana bilər üz ağrısı. Sonra bu çənədə olan, dişdə olan bir ağrılar fonunda üz ağrısı ortaya çıxa bilir ki, çox zaman bizim praktikamızda, şəxsən öz praktikamda xəstə gəlir ki, bütün çənədə, alt çənədə, üst çənədə olan dişlərin çəkilməsi müşahidə olunur. Yəni, bugün düşünür ki, mənim neçənci dişim var, o çəkildi, bir də baxırsan ki, xəstə boş çənə ilə bizə müraciət edir. Yəni, bu da yəni, onun öz savadlı diş həkimi baxdı ki, doğrudan da ki, burada bir dişdə problem yoxdursa, onu dalbadal çəkmək xüsusilə də ki, bugünkü gündə bilmirəm, ən azından mənə elə gəlir ki, bir cinayətdir. Yəni ki, bu üz, belə deyək, diş problemlərindən olan üz ağrıları. Sonra üçlü sinin nevralgiyası, yəni ki, çox bugün önəmli, yəni bugün bütün dünyada ildə 150 mindən artıq bir insanın qeydiyyatı alınır üçlü sinin nevralgiyasından. Yəni ki, qadınlar kişilərə nisbətən daha çox xəstələnirlər. Üçlü sinir nevralgiyasından, yəni və 40 yaşından üzərində olan bir insanlar da daha çox müşahidə olunur. Yəni, bu üçlü sinir nevralgiyasına xəstələr həqiqətən əzabverici bir ağrı ilə müşahidə olunur bunların bu əlamətlər. Belə ki, ən adi bir nə vaxt bunlar müşahidə olan bilər? Adi diş fırçalandıqda, üzü təraş etdikdə, yəni ki, adi bir danışdığı zaman, yəni güldüyü zaman, istənilən bir anda bunu yəni, tuta bilər. Və elə bir başlıca səbəbi nə ola bilər? Yəni, bir səbəbi çox indi səbəblər... Qeyd etdiniz ki, daha çox sanki qadınlar... Yəni ki,
Bu qadınlar o, heç onun etioloji faktoru aşkarlanmır ki, bu nədən ola bilər? Bir çox səbəblərdən ola bilər. İndi xəstə deyə bilər ki, mən nə vaxtsa soyuqlanmışdım, məsəl üçün hamamdan çıxmışdım, soyuğa verdim və yaxud da ki, bir dişim çəkildi, yəni özümü qorumadım. Bir çox səbəblər aşkarlanır. Amma ki, konkret nə, hansı faktordan irəli gəldi, onu da çox zaman aşkarlaya bilmirlər. Həqiqətən, xəstədə bu üçlü sinir nevralgiyasına elə bir ağrılar olur ki, o uzun müddət çəkmir, 3-5 saniyə çəkir. Onu xəstələr də belə təsvir edirlər ki, əgər o ağrı bir dəqiqə çəksə, mən elə bil ölərəm. Yəni, üzün bir tərəfli ağrılar olur, qaşda, üzdə belə kəskin, elə bil şimşək çaxma kimi belə bir hiss onlar təzahür edirlər. Və 3-5 saniyə davam edir, təkrar yenə gələ bilir belə ağrılar ki, bu üçlü sinir nevralgiyasında. Yəni, onda yəqin ki, dərəcələri var. Yəni, onun da iki ən çox belə tibbi biz indi elə bir formada danışırıq ki, bir əhali, hər kəs anlaşımlı bir formada. Yəni, onun da iki bir formasını araşdırılıb, yəni tətbiq olunub daha ki, daha ağır bir forması var. Birinci tipində 2-3 saniyə ərzində davam edir və müalicəyə tabi olur. Olunan bir forması var ki, onda istənilən bir antikonvulsiv terapiya verilir və xəstədə bu ağrılar keçir. Amma elə bir xəstələr, ikinci tipində elə bir xəstələrdə ağrılar var ki, üçlü sinir nevralgiyasına, yəni onlar doğrudan da ki, çox zaman dərmana tabi olmurlar. Yəni, baxırlar, xəstələrdə elə bir o hissiyat var ki, mənim bu yaxınlarda o periodik olaraq gəlir, bir xəstəm var idi Naxçıvanla. Yəni, o bilirsiniz nəyə nədir, kənd toyuğu deyək də, onu qaynatdırırdı but sümüyünün başı ilə. Bax, bu forma qaşıyırdı sanki. O cürünə ağrıları olur. Bəli, üçlü sinir nevralgiyasında bəli. Yəni bu yəni kömək olurdu mu? Yəni o sanki onun sakitçilik tapır. Xeyr, onun nə köməkli olacaq? Yəni onun tam müalicəsi olmasa. Yəni xan bunun kökündə nə dayanır? Sinir sisteminin pozulması mı? Yəni üçlü sinir nevralgiyasında əlbəttə adiki xəstəliklərin fonunda adından göründüyü kimi üçlü sinirin zədələnməsi bu üçlü sinir bu qulaq dibindən haçalanaraq, yəni adından göründüyü kimi 3 şaxaya bölünür. O 3 şaxa biri qaş və qaş üstü nahiyəni qidalandırır. İkincisi üç çənə və həmin üç çənədə olan orqanları və üçüncü şaxə var ki, çənə və alt çənə də həmin o nahiyəni qidalandırır. Burada bir iltihabi proses olduqda, üç sinir nevriti deyildiyimiz, yəni o nevrit olduqda ağız əyilməsi, göz qapanması və bu kimi gözdən yaş axması kimi əlamətlərin olması müşahidə olunur. Ancaq bu sinir zədələnməsi, yəni hansı bəzən olur ki, indi bu sinirin zədələnməsi nədən ola bilər? Yəni sinirin zədələnməsi var, xəstə özü deyir ki, mənim nə baxsa diş problemim var idi. Bu dişi müalicə etdiyim zaman, yəni orada nəsə bir zədələnmə olub. Xəstələrin özləri deyirlər ki, yəni ola bilər ki, heç kim bilərəkdən heç bir həkim onu etməz ki, yəni ki, bir xəta törədildimi, həmin ondan başlayaraq qaynaqlanaraq olur. Xəstə var deyir ki, məsələn, mən qulağımda bir problem var idi, yəni əməliyyat olunmuşam. Üzdə olan üz çənə cərrahisinə hər hansı bir problem nəticəsində ola bilər. Yəni bir xəstəni ya travma almışam, hər hansı bir travmatik zədələnmələr nəticəsində. Yəni ki, üzdə olan ağrılar var ki, ağrı və dodaqlarda olan bir keyli hissləri var ki, boyundan gələn bir problem nəticəsində ola bilər. Yəni ki, ona görə öz işini bilən, yəni bir həkim öz diaqnozunu qoyacaq və fundamental biləcək ki, bu ağrı nədən əmələ gəlir. Bəzən hətta biz düşündüyümüz, doğrudan da ki, siniri sıxan, hətta bir ciddi bir xəstəliklər fonunda da üz ağrısı ola bilər. Bu hətta bu həcmli törəmələr və dağınıq skleroz dediyimiz bir xəstəliklər var ki, onun fonunda bax belə bir ağrıların olması müşahidə olunur. Bunu da hökmən əlbəttə indi vaxtımız olsa deyəcək ki, hansı müayinə metodları əsnasında bunları üzəcək. Əslində, mütləq bunu qeyd etməliyik, çünki yəni bütün sadaladığınız bu məsələlər ola bilər ki, hər birimiz vaxtaşırı hiss etmişik. Əlaxsus da yay fəslində, sükan arxasındayıqsa, kondisioneri belə deyək də, işə saldığımız halda, təbii ki, bu soyuq hava üzümüzə vurur və ilk elə, sanki iltihabi proseslər məhz o zaman başlayır. Amma bunun fonunda fərqli-fərqli səbəblərdən də ola bilər. Doğrudur. Əsas odur ki, bax, bu şikayətlər varsa, biz ilk növbədə nevroloqa gedib müraciət etməliyik ki, bir yoxlamadan keçək görək ki, bunun başlıca səbəbi nədir? Sonradan ağrılaşmasın deyə, digər ciddi fəsadlarla üzləşməyək deyə, bunun qarşısını almaqdan ötürü mütləq müayinədən keçməliyik. Hansı müayinə? Yəni ki, ən çox bizdə ki, indi tutaq ki, biz xəstənin özünün bilmədiyi, yəni qeyd etmədiyi ki, mən hansı səbəbdən oluram və indi onun da yanaşı gedən başqa simptomları varsa, mütləq onun baş beyin MRT, magnet rezonans tomoqrafini əlbəttə orada veririk. Lazım olduqda, əgər tək bir üz ağrısı
xəstənin, bilirsiniz, burada yaxşı bir dinləmək lazımdır ki, üzdə olan bir problemlərdə əgər o deyirsə, göstərir, özü də göstərir, qaşımdan tutan bir ağrılarım olur, yanağımda tutan bir ağrılar olur, göstərir, məsələn, orada ola bilər ki, frontit, haemorit, yəni o boşluqların bir iltihabı xəstəlikləri nəticəsində olursa, bu paranazal rentgen etdirə bilərik, yəni ki, bu ağrını heç bir deyə bilmir ki, mənim ağrımın fundamental ağrısı hardan ola bilər ki, onda əlbəttə maqnit rezonans tomoqrafiya mütləq o xəstələrə məsləhət görülür. Qanın ümumi analizi və hələ bir onun bir neçə səbəbləri də var ki, o səbəblərdə həqiqətən xəstələrdə çox dəhşətli ağrılar olur. İndi diaqnostikasında bunlardan daha çox istifadə edirik və Yaşar bəyi dinləyək, görək onun şikayətləri nədən ibarətdir. Daha sonra artıq keçərik digər söhbətlərimizə. Buyurun, hər vaxtınız xeyir olsun. Salam, hər vaxtınız xeyir olsun. Salam, xoş gəldiniz. Həkimimizi salamlayıram. Əleyküm salam. Həmiyi salamlayıram. Çox sevindim ekranda yeganə xanımı görməkdən. Çox məmnun oldum, həm də sevindim, çox həyəcanlandım doğrusu. Tanıyırsınız demək ki onu. Tanıyıram, yox, çox gözəl tanıyıram. Məni həyata qaytaran insanı necə tanımayım? Ay, nə gözəl. Bəli. Tanıdınız mı yeganə xanım? Yaşar. Ay, özü kövrəldi. Yaşar bəy. Bəli. Siz biraz danışardınız. Necə oldu? Hansı şikayətlərlə getmişdiniz? Nə oldu? Sonucu? İnsult. Beynimə qan sızmışdı. 60% beynin sağ yarım kürəsi 60% qanla dolmuşdu. Yəni, qohum həkimlər deyir ki, sən getmişdin, o dünyadaydın. Belə deyək. Yəni, o dünyadaydım, qaytardım mən yeganə doktor. Ay, Allahım, razı olsun. Yəni, yeni ilimi dekabrın 31-ini əlimdən alan xəstə. Azərbaycan yeni ildə, 29 dekabrda mən xəstələnmişdim. Yeni ildə həkim məni müalicəmlə ancaq məşğul oldu. Yəni, mən həkimə bir yeni il borcluyam. Aynən gözəl, mütləq. Bu arada nə qalıb ki, yeni ilə? Çox sağ olun, həkim. Mənə neçə illər bəxş elədiniz. Mən bir ildir niyə bəxş eləmiyim ki? Ay, Yaşar bəy, çox sağ olun zənginizə görə, minnətdaram. Çünki bu kimi zənglər də sizləri yaşadır. Əlbəttə. Valla, o qədər həssas bir xanımsınız ki, o qədər dolğun bir qadınsınız ki, bayaq bir müəllimlər gününü qeyd etdiniz, kövrəldiniz, gözləriniz doldu. Təbii ki, bu sevinç gözyaşlarıdır. Allah hər zaman sizə bax bu sevinç gözyaşlarını nəsib etsin, yeganə xanım. Çünki bilirəm, siz nə qədər dəyərli həkimsiniz, nə qədər yaxşı, bilirsiniz necə, həkim ola bilər, çoxumuz həkim ola bilər, amma bir də insan faktoru da çox önəmlidir. İnsan kimi insansız. Çox sağ olun, çox və təşəkkür. Və mən sizə təşəkkürümü bildirmək istəyirəm və bilirəm ki, bu kimi təşəkkürlər hədsiz çoxdur. Sadəcə olaraq, sizə də xahiş eləyəcəm, diqqətli olun. Bugünlərdə bizim də əməkdaşlarımız ilə yeganə xanımda iş yerində görüntülədi. Bir sürətimiz olacaq, onu izləyək, daha sonra isə söhbətimizi davam etdirəcəyik. Yeganə xanımın iş görüntülərini gördük, görüntülədik və əslində siz o görüntüləri izləyərkən biz biraz burada söhbət etdik. Həqiqətən də çox gözəl bir insandır, çox gözəl, dəyərli həkimlərimizdən biridir. Nevroloqa ehtiyacınız varsa bugünkü proqramımızı qaçırmayın. Dəyərli izləyicilərimiz, biz bugün üz ağrılarından danışırıq və onun etiologiyasından. Bilməyənlər də bilmək məcburiyyətindədir, çünki bu bizim sağlığımız üçün çox önəmlidir. Bayaqki söhbətimizi davam etdirək, daha sonra isə artıq müayinələrə başlayarıq. Deməli, başqa nə səbəbdən desək ki, Xəcər xanım, deməli, dil udlaksinin nevralgiyaları var. İnandırım sizə ki, bəzən orada dil kökündə elə bir ağrılar olur ki, xəstələr hətta yemək yeyən zaman bu ağrılar olur və xəstələr belə yemək yeyəndə hətta bayılma hallarına düşə bilir. Ürək döyüntüləri artır, soyuq tər basır və xəstələrdə bayılma müşahidə oluna bilər. Sonra bir də belə indi o bizim dinləyicilərə o qədər də Şarlin sindromu deyilən belə bir sindrom var. Göz dibindən başlayan. Yeganə xanım, hesab edin ki, mən bir
sizin pasiyentlərinizin biriyəm. Siz sizə yaxınlaşın mənə. Gəlin, elə mənim üzərimdə izah edin ki, ağrılar, sinirlər haradan keçir, necə hiss eləyə bilərik ki, tutaq ki, toxunuşla mı ola bilər və yaxud da ki, şiddətli ağrılar mı olur ki, izləyicilərimiz üçün lap yaxşı. Yəni, bilirsiniz, Xacar xanım, o qeyd etdiyimiz bayaq üçlü sinir nevralgiyaları var. Elə bax ondan. Bax, üçlü sinir nevralgiyası həqiqətən qeyd etdim ki, ildə 150 min qeydiyyat alınır, onu tədqiqatlar aparılıb. Yəni, üçlü sinirimiz haradan, bax, buradan qaynaqlanır, gəlir, bölünür, gəlir, birinci adından göründüyü kimi qaş-qaş üstü nahiyəni, ikinci şaxəmiz gəlir üst dodaq və bu nahiyəni, üçüncü şaxəmiz gəlir alt çənə və alt çənə nahiyəsini qidalandırır. Yəni ki, bax, burada ona adi bir toxunma hissi, yemək yediyimiz zaman dediyim, yəni ki, adi üzü təraş etdiyi zaman ağrılar başlayır həmin nahiyədə. Yəni, burada çünki çox üzdə sinir qidalanması çox həssas və genişdir. Ona görə istənilən bir görürsünüz, adi bir toxunma da o ağrıların olması belə müşahidə oluna bilər. Yəni ki, zədələndikdə də hansı nahiyəyə, yəni şaxələnən sinirlər zədələnirsə, o nahiyədə daha çox kəskin ağrılar müşahidə oluna bilər. Yəni, xanım, siz indi danışdıqca bir içimə qorxu düşdü. Biz xanımlar mütəmmadə olaraq, yəni, yəni səbəbini baxımımıza gedirik. Axı bəzi xanımlar tutaq ki, hansısa bir belə deyək də preparatlardan istifadə edirlər. Yəni ondan ehtiyatlı olmaqla istifadə edirlər. Ya məsəl üçün düzgün yedilmədiyi halda bu kimi hadisələr olur, yaşaya bilər. Olur, əlbəttə. Məsəl üçün bu yaxınlarda məndə qızının deməli 3 gündən sonra toyu olmalı idi. İndi xanım da istəyir toyda gözəl görsənsin. Yəni etdirmişdi botoks, göz qapağının sallanması. Yəni onu da mümkün deyil ki 3 günə sağaltmaq. Yəni bu sinir elə bir şeydir ki, mən ona həmişə deyirəm ki, sanki onun zədələnməsi adi bir tutaq ki vedrəni ayağımızdan itələdik su açdı bir vedrə biz onu yenidən təkrarlamaq üçün biz çay qaşığı ilə belə onu geri alacağıq ona görə 3 gün müddətində o mümkün olan bir şey deyil sinir zədələndə ola da bilər bəzən zədələnmiş sinirin geri qayıtmaması çox əfsuslar olsun ki müşahidə oluna bilər hətta ona biz görə botoks deyib də keçirik amma görürsünüz nə kimi ciddi fəsadlara gətirir yəni o da lazımdır hər zaman lazımdır amma ki baxır ki botoks da dediyimiz həqiqətən həkimlikdə də elədir baxır ki kimə düzgün ünvanlamaq lazımdır. Doğrudur. Ona görə mütləq. Biz üz ağrıları etiologiyasından danışırıq. Bizim dəyərli nevroloqumuz Yeganə xanım bizimlə bərabərdir. Sağ olsun, bizi bu sahədə bilgilərimizi artırır. Xəstələrimizi qoyub qaçıb. Çox İndi bizə görə xəstələr qapının ağzına qoyub qaçdığımız xəstələrin çox onları salamlayaq. Allah Taala'dan hər birinə ayrı-ayrılıqda can sağlığı arzulayıram ki, bu gün də cümə günüdür. Dualarımız qəbul olunsun deyirəm. Və amma hər halda bu dediyiniz Vacib mesajlar da bizim hər birimiz üçün çox önəmlidir. Çünki, yenə də söylərəm, bu həyatda heç birimiz sığortalı deyilik, amma istisna hallarımız olur ki, bəzən ilkin simptomları hiss etdiyimizi, bəzən olurmu, bəlkə də bu daha çox nevroloji xəstəliklərə aiddir, sanki üz dərilərində belə qarışqa gəzmiş kimi olur. Qarışqa gəzmiş. Sanki gözümüzü yumub açdığımızda o bizə bir ağrı verir, üstümüzə toxunduğumuz halda belə sanki bir zədə almış kimi də amma belə həfif bir ağrılar olur. Bax bu da yəqin ki başlanğıc ola bilər. Başlanğıc ola bilər. Yəni o üçlü sinirin nevralgiyasını mı deyək ki, əlbəttə üçlü sinirin özünün iltihabı, o nevri üst sinirin nevriti, üçlü yəni bunların hamısının yəni araşdırmaq lazımdır, vaxtında həkimə müraciət etmək lazımdır. Dediyiniz əlamətlər yenə deyirəm ola bilər ki boyun fəqərələrindən qaynaqlanan bir problem ola bilər. Bilirsiniz necə də üzdə olan ağrılar hətta daxili orqanların bir problemi olar. Məsəl üçün də tək o demək deyil ki bu önəmli bir fundamental bir ağrısı olan onu xəstə özü bilir. Bəzən mədə yaralarında hətta üz ağrıları ola bilər. Bəzən ürək problemlərindən əlaqədar olan üz ağrıları ola bilər. Yəni ona görə çox zaman diaqnostika çox önəmlidir. Diaqnostika çox önəmlidir və bilirsiniz necə özünə güvənən bir həkim heç vaxt qısqanmaz xəstəni. Bizdə belə bir şey var ki, yəni bəzən xəstəni görürük, bilirik ki bu xəstə mütləq ya nevropatoloqa ya da ki başqa bir sahəyə yönəlməlidir. O düşünür, gərək həkim normal həkim onu düşünməsin ki, o gedər qayıtmayacaq üstümə. Ona görə mən onu hamısını edəcəm deyib dayanmasın. Xırdalandan bir zəngimiz var. Yasəmən xanım, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir. Xoş gəldiniz. Nədir şikayətiniz? Çox sağ olun. Bu indi sizi ictimai televizordan bizə izləyirik. Yeganə həkimə də çox böyük hörmətim var, tanıyıram. Dəfələrlə yanında olmuşam. Yəni rayondan da xəstələr gətirmişəm yanına. Çox gözəl həkimdir. Onu da bizə mənə əmmə oğlu tövsiyə elədi ki, çox gözəl həkimdir də. Belə Azərbaycanda yüksək səviyyəli nevropatoloqdur. Çox sağ olun. İndi mənim yoldaşımda belə bir problem var. Yəni elə belə desəm görüm yeganə həkim nə reaksiya verəcək də. Deməli, bunda qabırğa arası sinir deyirlər. Ən çox da gecə yatanda bu insana təsir edir bu. Gecə səhər axşama qədər şoferdə heç bir yeri ağrımır, gedir, gəlir işinə. Ancaq bu insan gecə yatanda bu insan özündə olmur da. Elə bir ki, həmişə deyirəm, nə olub?
Deyir, elə bil, o, bıçaq kimi nəyəsə sancılır, deyir, bu, elə bil, kürəymə, bu, böyrümə. Qabırğa arası sinir. Qabırğa sinir bəli, kimi deyilir. Qabırğalar arası sinir ağrısı. Təşəkkür edirik sualınıza və gözəl sözlərinizə görə. Yəni, bilirsiniz necədir, çox zaman döş fəqərələrində olan bir problem olduqda, hətta xəstələrdə elə bir ki, sanki ürək ağrısı kimi hesab olunur. Elə bir ki, ürək ağrı və yaxud da ki, mədə ağrısı, çünki döş fəqərələri gəlir o sahələri qidalandırdığından. Ola bilər ki, yoldaşımızda fəqərə problemi də olar. Ola da bilər ki, doğrudan da ki, bu sinir ağrısı ola bilər. Mütləq onu yəni, baxmaq lazımdır, araşdırmaq lazımdır. Məni tanıyırsınız, bir müraciət edin, bir baxaq. Ən azından xəstəni gördükdə, xəstəni müayinə etdikdə o diaqnozu bir 50% qoyur. Yəni anamnez və xəstənin müayinəsi. Yəni o xanımın elə sözü mənə bir bu diaqnozumuzda herpes zoster deyilən bir diaqnozumuzda var ki, üz ağrılarında. Yəni keçirilmiş nə vaxtsa keçirilən bir xəstələrdə o bilirsiniz də o kəskin ağrılarla, səpkilərlə olan bir kəskin ağrılar da olur. Yəni onu da xəstələr keçirdikdə bəlkə ola bilər ki, sizin yoldaşınız da o onun sahələri müxtəlifdir. Bəzən qabırğalar arasında, bəlkə üzdə olan bir bəzi xüsusi bir problemlərdə və zaman-zaman həmin yerdə kəskin bir ağrılar olur. Bax, ola bilər ki, sizin yoldaşınızda o ağrı olsun və bu elə bugünkü mövzumuzda da üz ağrılarının elə bir səbəblərindən biri vaxtında nə vaxtsa keçirilmiş həmin o herpes zosterin xronik halda olan formasından olan qaynaqlanan ağrılardır. Yəni xanım, mövzumuz çox maraqlıdır. Özünüz çox maraqlı danışırsınız. Çox bilirəm ki, zamanımız da azdır, amma istəyirəm ki, biraz da müayinədən danışaq ki, tutaq ki, bir pasiyent şikayətlərinə gəldi. Yegəni xanım, izlədim sizi, üzümdə bir problemi var, üz ağrılarından şikayətlərim var. Nədən başlayırsınız? Yəni, bilirsiniz necədir? Buyurun, bayaq... siz əyləşərək danışaq. Yox, eybi yox, belə də ola bilər. Rahatam, belə eybi yox. Yəni, bilirsiniz necədir? Onu qeyd etdiyim kimi, bayaq bir balaca qeyd etdim. Xəstəni dinləmək lazımdır. Doğru. Yəni, müayinə etmək lazımdır. Bu xəstə özü bəzən dili ilə öz diaqnozunu hardasa bir 50% həkimə başa salır. Yəni, mənim ağrım nədən qaynaqlanır? Əlbəttə, o desə ki, bilirsiniz, bu mənə gələn ağrılar boyun arxamdan qaynaqlanır, onun boyun fəqərlərini müayinə etdirəcəyik. Mənim ağrım özü göstərir ki, üzümdə olan bu ağrılar doktor buradan başlayır. Mütləq biz üz paranazal deyilən bir nahiyəni müayinə etdirəcəyik. Göz dibindən başlayan ağrılar, bax bu bayan Şarlin sindromu deyirdim. Gözün dibindən elə bir ağrılar başlayır ki, xəstənin burnu qıpqırmızı qızarır. Bəzən o inanın qıpqırmızı burun və selli qışalarda qıpqırmızı burun görürük. Yəni bu da bilirsən ki, xəstə əzab verici bir ağrılarda. Onda mütləq bir göz həkiminə bu işə yönəldəcəyik ki, bir göz həkiminin rəyini alaq. Yəni ki, qulaqdan qaynaqlanan ağrılardırsa qulaq həkiminə müraciət edəcəyik ki, bir siz də öz rəyinizi bildirin. Və bizim ən birinci dediyim bizə qorxulu gələn diaqnozumuz orada siniri sıxan həcmli törəmə və dağınıq skleroz deyilən bir xəstəliyin, yəni əlamətləri kimi olmasında mütləq biz maqnet rezonans tomoqrafiyaya yönəldirik. Yəni orada hansısa iltihabı xəstəliyi inkar və ya təsdiq etmək üçün qanın əlbəttə ümumi analizini görməliyik. Yəni ki, bu xəstənin özünün şikayətlərinə qulaq asaraq hansı müayinəmizə göndərəcəyini biz planlaşdırırıq və xəstənin əlbəttə ki, cibinə uyğun. Lənkərandan bir zəngimiz var. Gülyana xanım, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir. Xoş gəldiniz proqramımıza. Çox sağ olun. Salamlayıram həkiminizi. Sağ olun, mən də sizə salamlayıram. Mən bilmək istəyirəm ki, hadisə bir həftə yaxındır, nevruzum yatışmır da, üzüm qızarır, üzüm ağrıyır, suzanaqlar gəlir. Bilmək istəyirəm, nevruz, yəni başqa orqanlara da, mədəyə də təsiri varmı, yoxmu? Demək ki, üzü ağrıyır, üçlü sinir. Üz ağrıyır, mən bildiyim qədər qızartı və sis səpki dedi. Bax, xanım. Mən bildiyim, əgər bu səpkilər bayaq qeyd etdiyimiz herpes zosterin ağrılarıdırsa, mütləq siz təcili formada bir nevropatoloqa müraciət edin. Çünki bu herpes zosterdə, inandırım sizə, elə bir ağrılar olur ki, mən öz kabinetimdə kişinin ağladığını görmüşəm. Yəni mütləqə siz yəni, bir ehtimal ola bilərmi ki? Yəni əgər səpkilərlə qızarma olursa, səpki olursa və dediyi ağrı bir həftə müddətinə, yəni onun kəskin bir mərhələsi ola bilər. Mütləq bir nevropatoloqa müraciət edin və müalicə edin. Çünki o xronik hala keçdikcə, yəni ki onu bir ay müddətinə biri var müalicə edəsən, biri vaxt xronik hala keçdikcə həqiqətən uzun müddətli bir xronik halların olması müşahidə olunur. Təşəkkür edirəm zənginizə və biz üz ağrılarına danışırıq, onun etiologiyasından nevroloq Yeganə xanım bizimlə bərabərdir və əlbəttə ki, izah edir şiddətli ağrılar olduqda və ümumiyyətlə etiologiyasını izah etdi biraz öncə, amma əslində artıq biz
müayinəyə başladıq. Müayinə üsulları da müxtəlifdir. Yəni, xəstənin şikayətinə əsasən. Bəli, o da müxtəlifdir. İndi müalicə taktikasına gəldikdə ki, indi bizə vaxtımız çox qalıb. Hələ ki var. Aha, yəni ki, müalicəsində, yəni müalicəsində nə deyə bilərik ki, müalicəsində oradan da ki, bəzi növləri var ki, o tam müalicəyə tabe olur. Özü də çox asanlıqla, rahatlıqla, yəni ki, əsas odur ki, bu onu önəmləyən faktoru biz aşkarlasaq və onun qarşısını ala bilərik asanlıqla. Üçlü sinir nevralgiyasının müalicəsində doğrudan bizim antikonvulsiv, antidepresant, müxtəlif dərmanlarımız var ki, yəni həkimin taktikasından və seçimindən asılı olaraq müalicə olunur. Bəzi hallarda əfsuslar olsun ki, tək bizdə yox, yəni dünyada bunun əməliyyat yəni forması da olur. Çox az hallarda, harda biz deyək ki, indi bunu 3-5% hallardakı xəstəni əməliyyata da yönəldilir. Yəni ki, bunun olması, o da düzdür, bizdə onu çox xəstələrə, yəni heç demək olar ki, mən bu praktikamda onu qəbul edən xəstə görməmişəm özümdə. Yəni ki, görməmişəm, özlərinə inamlı davam inandırırlar ki, mən bu müalicəyə, sizin müalicənizdən bərabər bu xəstəliyə qalib gələcəm. Yəni ki, o bu demək deyə bilmərik ki, bu xəstəlik müalicə olunmur. Yəni öz praktikamda indi xəstələrimiz də eşidir, indi deyə bilərlər ki, o sən yalan danışırsan. Hər halda elə deyil, şükürlər olsun ki, bu xəstəliyin, bəli, qalib gəlmək olur da, gözəl müalicə etmək olur da, yetər ki, xəstələr vaxtında müraciət etsinlər. Ən kiçik, bax, burundan tutmuş, bax, burun ola bilər ki, burun ucunda balaca bir ağrılar olsun və yaxud da ki, baxıdır ki, əsəbləşdikdə burun niyə qızarsın ki, belə baxdıqda, əsəbləşdikdə burun niyə ağrısın ki, deməli, bir faktor var ki, onun əsəbləşən formasında o üzə çıxır, onun ağrıması və yaxud da ki, əsəbləşir gözündən su gəlir, əlbəttə və ağrı ilə bərabər, göz qıpqırmızı qızarır, başlayır gözündən su axmağa və yaxud da ki, burundan su axmağa, əsəbləşir və qulağı keyləşir, qollar keyləşir, yəni ki, bununla bərabər üzdə ağrılar olur. Deməli, hər hansısa bir gizli bir xəstəlik deyə gizlənir, belə deyək. Onu da mütləq vaxtında əlamətlərin, ilkin əlamətlər üzə çıxdığı zaman mütləq həkimə inandıqları, güvəndikləri bir ünvana müraciət etsinlər ki, o gizli qalan bir xəstəlik üzə çıxarsınlar. Ən gözəl. Biz bugün üz ağrılarından danışıq, dəyərli izləyicilərimiz. Əsas odur ki, şikayətlərimizi bilək və doğru həkimə müraciət edək. Çünki bəzən olur ki, əşi soyuq dəymədi deyə, ötüb keçər deyə düşünürük. Və yaxud da ki, əsəbləşdim, yəqin üzümə vurdu deyə ötüb keçmək olmaz. Çünki bunun altında artıq təməli qoyulan bir xəstəlik ola bilər ki, və bayaq İgəni xanım çox yaxşı bir məsələyə toxundu ki, zamanında onu müalicə edək ki, sonra həmin o xəstəlik xronik bir hala keçməsin, doğrudur. Üz sinir nevritində də başqa vaxtımız var mı ona deyək? Çox az bir zamanımız var. Yəni, üz sinir nevriti də çox zaman özünüz bilirsiniz ki, yəni biz küçədə gözü qapağı bağlanmayan və yaxud da ki, ağız tam bağlanmayan xəstələri yetərin qədər görürük, doğru mu? Yəni, bu da vaxtında müalicə düzgün taktika seçilmədikdə bu, əlbəttə, qalıq əlamətləri qalır. Onun da ilkin əlamətləri, inandırım sizə, qulaq dibində sadəcə bir ağrı kimi olur. Bax, qulaq dibində və üzə vuran ağrılar. Məsələn, bir gün, iki gün belə keçdi, sonra baxır ki, ay, elə bil ki, sanki mənim gözüm bağlanmır, sonra ay, mənim ağzım elə bil ki, dartılır kimi belə hissiyatlar və bir də baxır ki, 3 gün, 4 gün, 1 həftə keçdi, bir də baxır ki, səhər durur ki, ay, mənim durmuşam, ağzım elə bil qulağımın dibindədir və gözüm tam bağlanmır, gözümün dibinə, gözdən əməli başlı belə yaş axır elə bil ki, necə bulaq damcısı kimi. Yəni, bu kimi əlamətlərin də başlanğıc əlaməti tək üzdə və yaxud da ki, qulaq dibində azacıq bir ağrının olması ilə başlayır. Bax, əsas bu simptomları da bilməkdir ki, dəyərli Egəni xanım onları bizə söylədi. Və bu halda kimə müraciət etməyimizi də artıq bilirik dəyərli izləyicilərimiz. Əlbəttə ki, hər birimizi sağlam olmağımızı diləyirik. Amma bu kimi hallarda da olduğu halda özümüzü itirməməliyik. Və yaxud da ki, biz necə bu vəziyyətə düşdüyümüz halda itiririk. Bilmirik, nə edək. Bildiyimiz insanlar da onuduruq. Odur ki, ətraf mühit də aktiv olsun, bir-birimizə yardım edək hər bir zaman. Çünki, yenə də söylərəm, hər bir şey həyatda almaq olar, bircə tək can sağlığından başqa. Çox təşəkkürümü bildirirəm Egəni xanım. Gəldiyiniz üçün sizi görməyimi çox şad oldum. Ümidvaram ki, artıq yeni sezonumuzda tez-tez görüşəcəyik. İnşallah, çünki inşallah, yenə də söyləyirəm, savadlı peşəkar həkimlərimizə hər birimizin ehtiyacı var. Əlaxsus da biz izləyicilərimizin. Bir daha çox sağ olun. Sizə özünüzə can sağlığı arzulayıram. Mən bir daha nəzərinizə çatdırmaq istəyirəm ki, Egəni Rəşidova nevropatoloq olaraq Azərbaycan Tibb Universitetinin tədris cərrahiyyə klinikasında çalışır. Buyurub yaxınlaşa bilərsiniz. Bir daha mənim günü ilə bağlı sizi də təbrik etmək istəyirəm. Bayaq əslində sizi də təbrik etdiniz. Çünki hər iki sahə çox şərəfli və şərəfli peşədir. Hər müəllim iki sahədə çalışan insanlara əlbəttə ki, can sağlığı dayanmağa, həyatımızın təməlini qoyanlardır onlar. Həqiqətən müəllim. Əllərinizdən öpürəm. Əslində
sizin, mənim də valideynim müəllim idi. İbtidai sinif müəllimi mənim öz anam olub. Allah can sağlığı versin. Allah can sağlığı versin. Dünyadan keçənlərə də əlbəttə ki, rəhmət diləyirəm və ən əsası isə sizə can sağlığı arzulayıram. Belə, biz bugün bunlardan danışdıq. Bazar ertəsi nələrdən danışacaq? Proqramımızın qonağı kim olacaq? Gəlin, anonslarımızı izləyək. Bu qədər dəyərli izləyicilərimiz, sonda İtaliano Shop butikinə təşəkkürlərim olacaq. Estetik gözəlliyi salonuna təşəkkürlər, sizlərə təşəkkürlər. Yaxşı ki, varsınız, sizə can sağlığı arzulayıram. Bir daha müəllim günü münasibəti ilə bütün müəllimlərimizi təbrik etmək istəyirəm. Özünüzə yaxşı baxın, yediyinizə, içdiyinizə diqqət yetirin. Qismət olarsa, yenidən görüşəcəyik. Hələlik.